Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti, Bakı Metropolitini Qapalı Səhmdar Cəmiyyəti və Bakı Nəqliyyat Agentliyinin tabeliyindəki Baku Bas Məhdud Məsuliyyətli Cəmiyyəti Azərbaycan İnvestisiya Holdinginin idarəetməsinə verilib. Bununla bağlı Azərbaycan Prezidenti İlham Əliyev sərəncam imzalayıb. Nazirlər Kabinetinə bu sərəncamdan irəli gələn məsələləri həll etməyi tapşırılıb. İqtisadiyyat Nazirliyi və Azərbaycan İnvestisiya Holdingi bu sərəncamdan irəli gələn məsələlərin həlli üçün zəruri tədbirlər görəcək.